Kanalımıza müraciət edən Qusar rayon Quzunkənd sakini Aydın Qırxlarov bildirir ki, o 2002-ci ildən 2014-cü ilə qədər çevik polis alayında çalışıb. Lakin 2014-cü ildə öz avtomobili ilə hərəkətdə olarkən Əzəddin Şamilovun idarə etdiyi 10HM900 dövlət nömrə nişanlı avtomobil yüksək sürət həddi səbəbilə onların avtomobilinə çırpılıb. Bu zaman ağır xəsarət alan Aydın Qırxlarov və həyat yoldaşı təcili tibbi yardımla xəstəxanaya çatdırılıb. Vətəndaş həmin qəza əsnasında həyat yoldaşının hamilə olduğunu və uşağını itirdiyini, eyni zamanda təcili tibbi yardım maşınında zinət əşyalarının oğurlandığını iddia edir. Hadisəni törədən Əzəddin Şamilovun isə Yasamal rayon polis idarəsi tədqiqatçı və müstəndiqləri ilə əlbir olub, öz cinayətini zor gücü ilə Miryusif Talıbovun boynuna qoyduğunu və məsələni ört-bastır etmək üçün Miryusif Talıbovu həbsxanadakı ilk günündə öldürdüyünü iddia edən Aydın Qırxlarov məsələyə ilə bağlı məhkəmələrə və aidiyyatı qurumlara dəfələrlə müraciət etsə də bir nəticə olmadığını bildirir. Daha ətraflı video reportajda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mən Qırxlarov Aydın Qəhrəmanoğlu, Qusar rayonu Quzunkənd sakini 2002-ci ildən Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin çevik polis alanında Azərbaycan Respublikasına canla başla xidmət edirdim. Lakin 22 aprel 2014-cü il tarixdə Sədərək Ticaret Mərkəzindən öz şəxsi avtomobilimlə həyat yoldaşımla birlikdə özü 20 yanvar istiqamətdə Yasamal rayon ərazisindən keçən zaman arxadan yüksək sürətlə, saatda 160-180 sürətlə 10HN900 dövlət nömrə nişanı Toyota Prado avtomobil həmin avtomobilin sürücüsü Bakı şəhər yol polislərinin rəis mavini Şamilov Əlifsətin sürücüsü və onun yaxın qohumu Şamilov Əzəddin Nürəddin oğlu bizi qəsdən öldürmək məqsədi ilə əvvəlcədən planlaşdırılmış qaydada mənim avtomobilin arxasından vəhşicəsinə və amansızlıqla çırparaq sürüyə-sürüyə 50-60 metrə qabaq avtomobili çatdırıb iki avtomobilin arasında qalmışıq. Həmin ağır cinayətkar qatil Şamilov Əzəddin Nürəddin oğlu elə bildi ki, biz ölmüşük. Hadisəni ürt-bastır etmək məqsədi ilə hadisə yerindən dərhal qaçdılar. Hadisəni ürt-bastır etmək məqsədi ilə Yasamal rayon polis idarəsinə gedərək həmin ağır cinayətkar qatil Bakı şəhər yol polis idarəsinin rəis mavini Şamilov Əlifsətin sürücüsü və onun yaxın qohumu Yasamal rayon polis idarəsinin tədqiqatçı Rafiq Hüseynovla müstəntiq Tural Hacıyevlə və ikinci müstəntiq Tural Məşədiyevlə İstintaq şöbənin rəisi Zaur Şirinovla İdarə rəisi İsmail Əsədovla, Yasamal rayon prokurorluq əməkdaşları ilə və məhkəmə tibbi ekspertiz əməkdaşları ilə əvvəlcədən əlbir olub, razılaşıb bu işi saxtalaşdırılmaq üçün bu ağır yol nəqliyyat hadisəni heç bir günahı olmayan, günahsız üz yoluna gedən Beyləqan rayon sakini Talıbov Miryusif Fazil oğlunun məcburi qaydada Yasamal rayon polis idarəsinin tədqiqat şöbəsinə gətirərək döyə-döyə zor tətbiq edib, boynuna qoyub, məcburi boynuna qoyub ağır cinayətkar qatil Şamilov Əzəddin yanında olmaqla məcburi qaydada bu ağır yol nəqliyyat hadisəni Beyləqan rayon sakini, heç bir günahı olmayan Beyləqan rayon sakini Talıbov Miryusif Fazil oğluna adına rəsmiləşdirdilər. Bu həmin vaxtı biz bir saylı kliniki xəstəxanada komada vəziyyətdə olmuşuq.
Həmin hadisə zamanı mənim həyat yoldaşım hamilə idi. Uşaq tələf oldu. Bu bir ölüm hadisədir. Hadisədən sonra təcili tibbi yardım avtomobiliyle xəstəxana çatdırılana kimi mənim həyat yoldaşımın zinət əşyaları hamısını uğurladılar. Bu bir xuliqanlıq hadisədir. Biz 22 gün komada mən və həyat yoldaşım 22 gün komada olanda həmin ağır cinayətkar qatil Yasamal rayonunun polis idarəsinin mən ayrılandan sonra 8 ay mən Daxili İşlər Nazirinin qospitalında olmuşam, yerləşdirdilər məni. Həyat yoldaşım qaldı bir sadi klinika xəstəxanada. Tural Hacıyev gəldi, mənə yalan məlumat verdi ki, sizi vurub qaçan ki, Toyota Prado'nun sürücüsü sahibsizədir, onu 5 ildən 7 ilə kimi iş gözləyir. Müstəntə Tural Hacıyev yalan məlumatlar verib. Mən bu yəni, istindak işi ilə məni heç bir tanış eləməliydi, olmalıydım ki, mən tanış istindak işi yekunlaşdıranda mənə qol çəkdirməliydi. Yəni ki, mənim xəbərim olmadan, məndən xəbərsiz işi yani, saxtalaşdırıb, məndən xəbərsiz iş gündərdilər Yasamalı məhkəməsinə. Məhkəmədə bilmişəm. Məhkəmədə mən hakimin qabağında gördüm ki, uca başqasına hüküm oxur. O, Beyləqan rayonu sakini Talobu Miryosif günahlandırıb ona hüküm oxur. Mən dedim ki, hakimə sual verdim ki, bu iş belə olub, belə olub. Ki, mən bu işləm, hakim mənə dedi ki, Azər Tağıyev. Hakim mənə sual verdi ki, dedi ki, mən qabağıma gələn işə baxıram deyir. Talobu Miryosif 6 dəfə məhkəmə olur. Talobu Miryosif sübut edə bilmədi. Onun zəifliyindən istifadə edib. Ona 2 il iş kəsdi. Həmin gün həbs olan günü gəlib həbsxanada baş qaldırmasın deyə. Bu yəni ki, hadisəni ört bastır etmək üçün baş qaldırmasın deyə onu aradan çıxardı, öldürdülər onu. O mənlə danışdı ki, məni döydü ki, mənim boynuma qoyub deyir. Ha, ümid ki, mən o kişi ölən kişi deyildi. O gedən gündür ki, ölən kişi deyildi o. O dedi ki, öldürdülər. Mən yəni ki, bu hadisədən sonra verdim apellyasiya məhkəməsinə. Cəmal Ramazanov dedi ki, baxmadı. Əvvəlcədən ağır cinayətkar, qatil. Bakı şəhər yol polis idarəsinin rəis müavini Şamil Əlifsətin adından istifadə edib. Hakimlərlə əvvəlcədən əlbir olub. Üzü yəni ki, məsuliyyətə cəlb edilməsin deyə. Hakimlərlə əvvəlcədən əlbir olub. Apellyasiya məhkəməsi Cəmal Ramazanov heç baxmadı. Bu işə dedi ki, baxmadı, heç qətiyyət baxmadı, sənədlər götürdü, çıxdı getdi mənim. Axırıncı məhkəmə, mən ondan sonra verdim Ali məhkəmə. Ali məhkəmə araşdırıldı. 26 list, yəni ki, araşdırıldı, 26 list mən qərar çıxartdı. Ali məhkəmə, İnqilab Nəsiri o idi, hakim. 2016-cı ildə qərar çıxartdı, ləğv elədi, tez yenidə baxılması üçün bu iş qayıtmalıdır ilkin istintağa. Deyir ki, pillə qayıdacaq deyir, qatadılar, ləğv elədi, qatadılar apellyasiya məhkəməsi. Apellyasiya məhkəməsini qayıdan kimi 3 dəfə məhkəmə oldu. Yenidən Qədim Babayevdir, hakim. Qədim Babayev deyir ki, mən bu işə baxmıram deyir. Bu deyir ki, mənim deyir ki, məhkəmə qərarıdır ki, hətta deyir, prezident ləğv eləyə bilmirdir. Sonra yenidən verdim Ali məhkəmə. Ali məhkəməyə verən kimi, mənə heç nə xəbəri olmadan üz aralarında mən məhkəmədə olmayan mən internetdən baxdım getdim ki falan günü yəni ki ali məhkəmədə falan kəsin yəni ki məhkəmədir. Hə. Sonra mən getdim oturdum. Mən dedim ki hökm oxudu. Hə, və falan kəs falan çağırdılar ki ağır cinayətkar qatil ki falan falan kəsin ki məhkəmədir. Zərər çəkmiş şəxslər ki, mənə adım çəkdi. Mən dedim, duran kimi hakim durdu, qalxdı ki, az qalmışdı, demək istəyir ki, səni kim çağırıb? Mən dedim, internetdən baxım gəlmişəm. Mən siz ki, xəbərləri göndərmək istəyir, bildiriş göndərməliydiniz. Ki, filan gün məhkəmədir. Amma heç bir ki, məlumat verməmsiniz. Ha, bu durdu, Hüseynlər saxladı, bağladı, qüvvədə saxladı, çıxdı, getdi. Ondan sonra vəziyyətimiz ağırlaşdı.
O günden bugüne kimi 120 bin manattan pul kestik alınlara, yollara, yani ki her şey, benim hayat yoldaşımız yapacağız bu zaten. Ağlar kırık kırık. Uşak telefonu olanlar sonra bir şey, bu zaten malca ihtiyacı var, maddi imkanımız çatmır. Her yer müracaat demişim. Her yer müracaat demişim. Hamısı, hani ki Yasamalar'ın polis idaresinin emektaşları, onları yani üst şəxsi maddi maraqlarını güdüb, onların yani ki iş saxtalaşdırıldığına göre heç bir orqan baxmırlar. Yasamal rayon polis idarəsində hal-hazırda korrupsiya, üst başlanlıq baş alıb gedir, boş-boşuna bırakırlar. Ne daxili işlər hazır baxır, ne resmi bırakır, ne prokurorluğu baxır, ne şəhər prokurorluğu baxır. Şəhər prokurorluğunda ne şey 100 dəfələrdə müraciət etmişəm. Mənim müraciətlərim ki, heç nə. Talib ibn Yusuf günahlandırıb, get öləndən qəbirdən çıxart, ondan alarsan. Mənim de müraciətlərim hepsinə nəticəsiz qalıb, çünki qanun işləmir. Qanun işləmir. Fakt qanun işləmir. Qanun ağ kağızın üstündə qalıb. Mən buradan Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarından buradan müraciət edirəm. Əgər onun sözü işitməsə, onun dəmir yumruğu olmasa, onun şəxsi göstərişi olmasa əgər, məni demiş, maddi ziyanı geri qaytarmayacaqlar.